Salam uşaqlar, xoş gördük. Növbəti dərsimizə başlayırıq. Bilirəm ki, maraqla gözləyirsiniz ki, indi dərsimiz başlayacaq. Bizim mövzumuz bugün bionikadır. Uşaqlar, bu tez-tez hallanmayan bir sözdür. Görəsən, bionika nədir? Onda gəlin, biz mövzumuzla əlaqədar olaraq məsələləri aydınlaşdırdıqca, bionikanın nə olduğu da bizə məlum olsun. Çünki siz artıq bir çox yeni mövzu daxilində olan terminləri oxuyanda artıq gen mühəndisliyi, hüceyrə mühəndisliyi, xromosom mühəndisliyi, yəni mühəndisliyin biologiyada tətbiqi məsələsini bilirsiniz və bu terminləri artıq siz nəzərdən keçirmisiniz və yaxud da klonlaşdırma. Artıq bu həmişə hallanmayan bir sözüdür. Amma bu sözlər artıq bizə tanış sözlərdir. Onda gəlin, davam eləyək. Biologiyanın texnika ilə daha hansı əlaqələri var? Biologiya texnikanın hansı sahəsini özünə paralel surətdə elə bil ki, götürüb, özü də onunla bərabər inkişaf eləyir? Bax, bu məsələ bugün dərsimizdə aydınlaşacaq. Uşaqlar, belə bir şəkilə nəzər salsaq, biz nə görürük? Təbii ki, siz deyəcəksiniz ki, müəllimə, burada biz paraşütdən atlanan insan görürük, burada isə zəncirotu görürük. Görəsən, bunu biz bura niyə saldıq uşaqlar? Və yaxud da dərsliyinizdə bu şəkilimiz var. Görəsən, bu nəyi ifadə eləyir? Və burada mən deyəcəm ki, bunlara bu oxşuyur. Təbii ki, bu təbiətdədir, ancaq bunlara bu oxşuyur. Onda nəticə çıxardıram ki, insan təbiətdən biri var ki, öz ehtiyaclarını ödəmək üçün qida kimi istifadə eləsin, geyim materialları əldə eləsin, məişət əşyaları düzəltsin və s. Amma fikir verir ki, əgər bu şəkilə mən nəzər salıramsa, insan təbiətdə nəyin ki, öz maddi ehtiyaclarını ödəmək üçün istifadə eləyib, eyni zamanda onun öz texniki vasitələrinin hazırlanmasında, mühəndislik elmində də istifadə eləyib. Bax, nəticəmiz bu olur. Hal-hazırda uşaqlar, nanotexnologiya deyilən bir sahə var. Nanotexnologiya deyəndə nə başa düşülür? Oxuyursunuz ki, nanotexnologiya 100 nanometr ölçüsü olan, bilirsiniz ki, nanometr çox kiçik bir ölçüdür, olan hər hansı bir obyektləri öyrənməkdən ötürün, biologiyanın, kimyanın, fizikanın, mühəndisliyi elminin və s. komplet şəkildə məşğul olduğu bir elm sahəsidir. Deməli, insan öz məqsədi üçün müxtəlif fənləri, müxtəlif elmləri birləşdirib, müəyyən cihazlar almağa da nail olubdur. Bəs bionika nədir deyəndə, bax, bunu müqayisə eləsək, biz bionikanın nə olduğunu biləcəyik. Uşaqlar, bionika mühəndislik elmi ilə biologiyanın kompleks şəkildə birlikdə çalışdığı elm sahəsidir. Yəni, insan özü ağıllıdır. Biz bilirik ki, müasir insan, ağıllı insan, homo sapiens deyirik ona, ağıllıdır. Onda beyin işləyir və o müşahidə eləyir ki, canlıların quruluşu necədir. O canlılardan mən baxıb, özümə münasib bir cihaz düzəldə bilərəmmi? Bax, bunu insan fikirləşəndə artıq müxtəlif vasitələr hazırlamağa başlayıb. Və orada biz artıq burada bu şəkillərə nəzər salanda bunu qeyd eləyəcəyik. Amma biz burada müasir cihazları görürük. Amma insan nəyin ki, müasir cihazları düzəldib? Çox qədim vaxtlardan baxıb və canlılarda olan xüsusiyyətlərdən özü istifadə eləməyə başlayıb. Bəlkə də uşaqlar Yunan filmlərinə nəzər salmışsınız. O filmlərdə qapıları qırmaq üçün, yəni qala qapılarını sındırmaqdan ötürün, qalaları dağıtmaqdan ötürün, tirlərdən istifadə olunub. O tirlərin baş tərəfinə nəzər salsaq, o qoyunun kəlləsinə bənziyir. Sual ola bilər ki, niyə görəsən qoyunun kəlləsinə onu bənzədiblər? Müəyyən olunur ki, qoyunlar kəllə vuranda təpə hissələri ilə onlar kəllə vururlar. Və o sümüklər o qədər möhkəmdir ki, ona təsir eləyə bilmir çox böyük zərbələr. Deməli, həmin o tirlərin də başını
qoyun kəlləsinə uyğun surətdə düzəldiblər. Bax, deməli, hələ çox qədimdə insanlar deməli, təbiətdən istifadə eləməyə başlayıblar. Və yaxud da Leonardo da Vinci baxır quşlara, görür ki, quşlar uçur və o başlayır özü üçün bir cihaz düzəltməyə. O cihaz quşa oxşuyur və onun qanadlarını çalışır ki, quş qanadı kimi düzəltsin. Ancaq hal-hazırda, hələ müasir devirdə belə quşun qanadı kimi qanad düzəltmək demək olar ki, bizim hələ alimlərimizə də nəsib olmayıb. Amma o çalışıb ki, o qanadlarla, misal üçün, insanı uçurda bilsin. Deməli, çox qədimdən insan bununla maraqlanıb. Amma hal-hazırda insan öz məqsədi üçün canlılara baxıb və onlardan forma götürüb, quruluş götürüb istifadə eləməyə başlayıb. Zəncirotu ilə paraşütü müqayisə elədik. İndi gəlin buna baxaq. Misal üçün, bu bizim reaktiv cihazımız. Bu isə kalmar. Deməli, kalmarlar bilirsiniz ki, onlar suyu öz ayaqçıqları içərisinə yığır, o çıxıntılar ki var ayağa oxşuyur, qolcuqlar deyirik, ayaqçıqlar deyirik, onların içərisinə yığır və geri itələyəndə reaktiv hərəkət baş verir. Deməli, bunun o reaktiv hərəkətinə uyğun sürətdə reaktiv təyyarələrimiz, raketlərimiz düzəlib. O qazın yaratdığı təzyiq nəticəsində onlar çox sürətlə irəliyə doğru hərəkət eləyə bilirlər. Və yaxud da termitlər torpağın altında özlərinə yuva düzəldirlər. O yuvaları ilə düzəldirlər ki, o həmişə sərin olur və kondisionerə bənzədirik. Deməli, insan o yuvalara nəzər salıb və kondisioner düzəldib. Yenə də təbiətdən nə isə götürüb. Və yaxud da quşun qanadı təyyarə uçur və təyyarənin forması təqribən bu quş formasındadır. Düzdür, onun qanadları quşun qanadı kimi yerlənmir, ancaq o havada uça bilir. Formasını təqribən buna oxşadıb insan. Və yaxud da nəzər salanda burada, bunlar bilirsiniz ki, radarlardır, bu isə yarasadır. Görəsən, bunun nəyini oxşadıblar? Aydın olur ki, siz bilirsiniz, yarasalar ultra səslər buraxır. O səsləri öz qulaqları ilə tutur. Onların gözləri yaxşı inkişaf eləmiyib. Və bunlar da səsi tuturlar. Deməli, insan yenə də yarasanın bu xüsusiyyət delfinlərdə də var. Həmin o səsləri, ultra səsləri buraxıb, yəni insan qulağı onu tuta bilmir, onlar tuta bilirlər. Həmin onların o xüsusiyyətinə uyğun sürətdə bu cihazı düzəldibdir. Və yaxud da burada cüllüt dimdiyi ilə pinset fərqləndirilir. Yəni, cüllütün dimdiyi elədir ki, pinset kimi o qidanı eşir elə bil ki, o lili və s. Orada olan canlıları, öz qidasını daha doğrusu, ola bilər ki, canlı olmasın, öz qidası bitki mənşəli bir qalıq olsun və yaxud da heyvan mənşəli. Deməli, oradan onları çox asanlıqla götürüb qidalana bilir. Yəni, insan pinseti buna uyğun surətdir, hazırlayıb. Və yaxud da ki, bura nəzər salanda, burada yırtıcı quşun caynaqları görünür. Burada isə ekskvatordur. Və biz nə görürük? Deməli, bunun bilirsiniz də, o müəyyən cihazdır ki, torpağa salır və o torpağı qaldırır. Deməli, bunun caynağına uyğun sürətdə bunun quruluşunu götürüblər. İnsan həmişə baxır və istifadə eləyir. Ən son kompüterlərə nəzər salaq. Deməli, kompüteri nəyə bənzədirlər? Kompüteri bənzədirlər insan beyninə. Yəni, bəzən deyirlər ki, kompüterin beyni pozulub. Bax, bunu niyə deyirlər? Deməli, bunu insan beyninə bənzədirik biz uşaqlar. Və burada kompüterdə olan mikroskemlər var. Və insan beynində də müəyyən mərkəzlər var. Həmin o mikroskemləri insan beyni ilə müqayisə eləyəndə aydın olur ki, doğrudan da onun həmin o mərkəzlərə uyğun hissələri var. Misal üçün, insanın görmə mərkəzi var, insanın eşitmə mərkəzi var və onun da müəyyən kart sistemləri var. Deməli, onlara uyğun surətdə bu da məlumatı özündə göstərir, onları hesablayır. Deməli, burada
onun müəyyən bir beyin kimi işləmə mexanizmi var. Amma uşaqlar, nə qədər də kompüterlər müasir olsa, nə qədər də onlar yüksək hesablama bacarığına malik olsalar, onu insan beyni ilə müqayisə etmək mümkün deyil. Yəni, insan beyni ondan daha mükəmməldir. Yəni, burada biz, misal üçün, bu bəndlərə nəzər salsaq, daxil olma formasından asılı olmayaraq, insan beyni bütün verilən məlumatları qəbul eləyə bilir. Amma kompüterdə mütləq qara karandaşla yazılan nə isə və çap hərfləri ilə müəyyən, yəni şriflə yazılan məlumatları qəbul eləyə bilir. Deməli, insan beyni ondan daha mükəmməldir. Və yaxud da yüksək etibarlılıq. İnsan beyni onu yığıbsa, artıq o məlumat ondadır. Amma bir də baxırsan ki, kompüterdə nə isə silindi. Deməli, onun etibarlılığı bizim beynimizdən yüksək səviyyədə deyil. Pozuldu, mən onu tapmıram. Və yaxud da quruluşun miniatürlüyü və ya yığcamlığı. Heç bir kompüteri biz insan beyninin həcmi ilə ölçə bilmirik. İnsan beyni daha miniatürdür, daha yığcamdır və o daha çox məlumat toplamağa malikdir. Enerjidən qənaətlə istifadə etmək. Heç biz fikirləşmirik ki, bizim beynimizə enerji lazımdır. Amma kompüterin enerjisiz işləməsi mümkün deyil. Deməli, yenə insan beyni kompüterdən daha yüksək səviyyədədir. Və yaxud da özünü idarə etmə qabiliyyətinin yüksək olması. Kompüteri kimsə idarə edir. Amma insan beyni özü-özünü idarə edir. Hətta müəyyən olunur ki, kompüter bir az uzun müddətli işləyəndən sonra onda müəyyən çatmamazlıqlar yaranır. Amma beyində minlərlə neyron məhv olsa, digər neyronlar o neyronların işini öz üzərinə götürür. Beyin yenə də normal qaydada işləməyə başlayır. Deməli, burada biz nəticə çıxardırıq. İnsan beyni kompüterdən çox-çox yüksək səviyyədə işləmə qabiliyyətinə malikdir. Ancaq insan yenə də hələ də təbiətdən öz məqsədi üçün istifadə edir. Misal üçün, adi uşaqlar dam örtükləri var. Dam örtüklərini bitkilərin tur qoruna əsasən insan müəyyənləşdirib. Deməli, dam örtükləri içi boş olur onlar. Və insan görür ki, bitkilərin orqanlarında bir yüngüllük var. Və onun turqoru var. Və buna əsasən dam örtüklərinin içi boş düzəldir. Yəni, onlar möhkəmliyinə görə möhkəmdir, ancaq onların yüngüllük məsələsi var. Və yaxud da, deyək ki, siz kitabınızda belə bir tapşırıqlarınızda var. Eyfel güldəsi ilə insanın sümüklərini müqayisə edirlər. Məsələn, onların sümük atmaları olduğunu, yəni o hüceyrələr çıxıntılı hüceyrələrdir, onlar atmaları olur və onlar bir-birləri ilə çarpazlaşırlar. Həmin o Eyfel gülləsinin də yaradılışına, yəni onun sxemi nəzərdən keçirilərsə, baxırıq ki, eyni ilə buna oxşardır. Və yaxud da adi fotoaparatı götürsək, o bizim gözümüzün quruluşuna oxşardır. Deməli, insan hələ də təbiətdən öz məqsədləri üçün istifadə edib yeni-yeni cihazlar hazırlaya bilir və bəlkə də hələ hazırlayacaq. Ancaq uşaqlar, hələ də biz bəzi təbii hadisələr, bəzi təbii problemlər qarşısında aciz qalırıq. Gəlin özümüzü pandemiyadan, yəni koronavirus pandemiyasından qoruyaq. Bu qaydalara əməl edək. Sağ olun, növbəti dərsimizə qədər. Salam əziz şagirdlər, bugün sizlərlə biz disaxaridləri və disaxaridlərdən nümunə olaraq xüsusilə saxarozanı öyrənəcəyik. Disaxaridlər dedikdə, yəni öyrəndiyimiz karbohidratların iki molekullarının birləşməsini, təxminən dimerləşməsini öyrənəcəyik. Bu disaxaridlərə nümunə olaraq saxaroza, maltoza və ya laktozanı nümunə verə bilərik. İki monosaxarid qalığı, yəni misal üçün iki qlikoza və ya qalaktoza qlikoza və ya fruktoza qalaktoza qalıqları qlikozid rabitəsi ilə birləşir. Xatırlayırsınızsa, monosaxaridlərdə qlikozid hidroksidinə görə saxaridlərin alfa və ya beta olmasını müəyyənləşdirirdik.
Disaxaridlərdən saxaroza şəkər çuğundurunun tərkibində 12-20%, şəkər qamışının tərkibində 14-26% mövcuddur. Bundan əlavə müxtəlif meyvələrin və tərəvəzlərin tərkibində vardır. Saxaroza bizim günlük həyatdan çox yaxın tanış olduğumuz disaxaridlərdəndir. Saxarozanın alınması şəkər çuğundurundan və ya şəkər qamışından mövcud olur. Məhsulu üyüdülüb qaynadıldıqdan sonra kalsium hidroksid məhlulu əlavə edilir. Şəkər çuğunduru və ya şəkər qamışını üyüdüb isti suyla qaynatdıqdan sonra üzərinə kalsium hidroksid əlavə edilir. Kalsium hidroksid əlavə etdikdə tərkibdə olan müxtəlif qarışıqlar çöküntü əmələ gətirir. Kalsium hidroksid də saxaroza ilə kalsium saxarat kristal hidratını əmələ gətirir və məhlulun tərkibinə keçir. Digərləri isə çökmüş olur. Saxarozanın kalsium oksid və 2 molekul su ilə olan birləşməsini daha sonra karbondioksid keçirdikdə kalsium karbonat çökür və saxaroza suyun tərkibində qalır. Yəni, saxaroza məhlulu əmələ gəlir. Həmin məhlulu daha sonra kristallaşdırma üsulu ilə ayırdıqda biz saf saxarozanı əldə edə bilərik. Bütün bu proseslər bitdikdə artıq qalan məhlulun tərkibində 50%-ə qədər saxaroz olur. Bu məhlula melessa deyirik. Melessadan müxtəlif növ təyinatlarda istifadə olunur. Yəni, spirtlərin alınmasında və ya müxtəlif turşuların sirkə turşusunun xüsusilə alınmasında istifadə olunur. Saxarozanın quruluşu necədir? Dediyimiz kimi, disaxaridlər qlikozid rabitəsi ilə 2 monosaxaridin birləşməsindən əmələ gəlir. Saxarozanın tərkibi də alfa qlikoza və beta fruktozadan ibarətdir. Bildiyimiz kimi, fruktoza meyvələrin və ya tərəvəzlərin tərkibində çox geniş yayılmışdır. Bu yayılma səbəblərinin biri də saxarozanın tərkibində olmasıdır. Deməli, saxarozanın tərkibi alfa qlikoza və beta fruktozadan ibarətdir. Sol tərəfdəki maddəmiz alfa qlikoza, sağ tərəfdəki maddəmiz isə beta fruktozadır. Birincisinin qlikozid hidroksidi ilə digərinin qlikozid hidroksidi kondensləşir. Bir molekula su ayrılması ilə saxaroza əmələ gəlir. Saxaroza fiziki xassələrinə görə dəyərləndirsək, onun çox şirin və suda müxtəlif nisbətlərdə, yəni böyük nisbətlərdə həll olmasını vurğulaya bilərik. Bundan əlavə, saxaroza otaq temperaturunda kristal şəklində mövcuddur, 160 selsi dərəcədə əriyir. Bu ağ rəngli kristalı günlük həyatımızda biz şəkər tozu olaraq istifadə edirik. Saxarozanın kimyəvi xassələri digər karbohidratların kimyəvi xassələrinə bənzəyir. Amma burada əsas önəmli xassələrdən birisi disaxaridə əmələ gətirən qlikozid rabitəsinin qırılmasıdır. Yəni, saxaroza turş mühitdə su ilə hidroliz olur və qlikoza ilə fruktozanı əmələ gətirir. Bundan əlavə, tərkibində hidroksid qrupları olduğu üçün çox atomlu spirtlərə məxsus olan reaksiyanı göstərir. Yəni, saxaroza mis 2 hidroksidlə reaksiya verir, mis 2 saxarat əmələ gəlir. Saxarozanın bir başqa oxşarı disaxarid isə maltozadır. Maltozaya həm də səməli şəkəri deyirlər. Maltoza da eyni şəkildə suda hidroliz etdikdə qlikoza əldə etmək mümkündür. Saxaroza alfa qlikoza beta fruktozadan əmələ gəlmişdirsə, maltoza ancaq alfa qlikoza qalıqlarından əmələ gəlmişdir. Yəni, maltoza disaxaridini əmələ gətirən ancaq alfa qlikoza monosaxaridləri olacaq və birinci alfa qlikozanın qlikozid hidroksidi digər alfa qlikozanın 4-cü hidroksidi ilə birləşir və maltozanı əmələ gətirir. Disaxaridlərin digər nümunəsi isə laktoza olacaq. Laktozaya həm də süd şəkəri deyilir. Laktoza südün tərkibində, qatığın tərkibində və ya süd tərkibli qidaların tərkibində geniş yayılmışdır. Laktoza da suda hidroliz olduqda qlikoza və qalaktoz əmələ gətirir. Deməli, öyrəndiyimiz disaxaridlərdən saxaroza, alfa qlikoza, beta fruktozanın disaxarididir. Maltoza isə 2 alfa qlikoza qalığından əmələ gələn disaxaridir. Laktoza isə beta qalaktoza və alfa qlikoza qalıqlarından əmələ gəlmişdir. Beta qalaktozanın qlikozid hidroksidi ilə alfa qlikozanın 4-cü hidroksidi kondensləşir və laktoza disaxaridi əmələ gəlir.
Laktoza da digər saxaroza kimi və ya maltoza kimi və ya digər saxaridlər kimi hidroksil qruplarına məxsus reaksiyaları göstərə bilər. Gəlin, öyrəndiklərimizin əsasında verilmiş tapşırığı yerinə yetirək. Saxarozanın hidrolizi nəticəsində 90 kg monosaxarid qarışığı alındığını bilərək, hidrolizə uğramış saxarozanın kütləsini kiloqramla hesablayın. Saxarozanın molekul kütləsi 342, qlukozanın molekul kütləsi isə 180-dir. Saxarozanın şərti hidroliz tənliyini yazaq. Bildiyimiz kimi, fruktoza da qlukozanın bir izomeridir. Yəni, hər ikisinin molekulyar kütləsi eyni olacaq. Onun üçün molekul formulu yazanda ikisini bir molekul formulu ilə ifadə edə bilərik. Saxaroza üstünə su əlavə etdikdə iki molekula qlukoza əldə edə bilərik. Əgər 90 kg monosaxarid alınmışdırsa, onda biz buna əsasən istifadə olunan saxarozanın kütləsini hesablaya bilərik. Bu tənliyə əsasən deyə bilərik ki, 342 kg saxaroza hidroliz olsa, onda 2 vurulmuş 180 kg qlukoza əldə etmək mümkündür. Onda 90 kg qlukozanın əldə edilməsi üçün neçə kg saxaroza istifadə etmək lazımdır? Burada M ədədini tənasübdən hesablaya bilərik. Deməli, hesablamamızın nəticəsində deyə bilərik ki, 90 kg monosaxarid alınması üçün 85.5 kg saxaroza hidroliz edilməlidir. Əziz şagirdlər, sağlam qalın, sağlıqla qalın. Hello, DLM's graders. Welcome to our lesson. Today we're starting Unit 5, Fashion and Style. And the topic of our today's lesson is Don't Judge People by Their Appearance. Let's get started. Let's start with glossary, with the words that you confuse. So, to wear. When you wear something, you can wear clothes, shoes, dress. It means you have this cloth on your body. To put on, to place clothes on your body. To dress, to put clothes on. To dress down, it means to dress informally. To dress up means to dress in smart and formal clothes. Okay, now let's learn about three verbs that people always confuse, that you can mix them. To match, to fit, and to suit. So match, when you use two things, they look in harmony with each other, okay? Two things that are similar. For example, you can say, your blue shirt matches your blue eyes. And to suit, to become convenient for somebody or the best choice in a particular situation. And if you want to pay someone a compliment, if you want to say that looks good in that cloth, you say, it suits you, the dress suits you perfectly. And fit. Fit, it means to be the correct size or correct shape. For example, I can say, the dress fits me, or the hat fits me, the gloves fit me. The glasses are not my size, they don't fit me, okay? These are fact. When we use the verb fit, you speak about fact, not an opinion. Well, let's study samples. Buy this white blouse. The color really suits you. Or fashionable women usually buy handbags to match their shoes. Your handbags and shoes match. These shoes don't fit me. I need a bigger size. Or she was wearing a beautiful diamond necklace with matching earrings. Well, dear students, now let's watch the video. The students will act the video and they will use these phrases. Can I help you? Thanks. I heard you have some special offers, so
I just walked in to see better this pair of leather trousers here. It looks really trendy. How much are they? Let me see. It's 90 minutes. It's beautiful, of course, but I'm afraid it's expensive for me. It's a pair of designer trousers and it's very good price and reasonable. What about this one? No, I don't like dark colors. I think light colors suit me more. Oh, here are lighter ones too. What size do you wear? Medium, please. Oh, the jeans fit you perfectly. They are the just right size. Thanks, I will buy them. By the way, do you know these jeans are in fashion these days? All right, here you are. Okay. Today we are learning with you the adjectives order. If you want to use adjectives and if you use several adjectives with a noun, you have to follow a particular order. If you want to sound correct and natural, you have to use the adjectives in the correct order. So first we use opinion adjectives and then fact adjectives. Opinion adjectives that describe opinion come in front of fact adjectives. For example, nice, ugly, interesting, boring, delicious, these are opinion adjectives. I can say, the pizza tastes delicious, or I've bought a delicious pizza. It doesn't mean that you should agree with me. If I say delicious, for example, delicious pizza, delicious cake, delicious coffee, it doesn't mean that you should agree with me, because tastes differ. And the fact adjectives, big, new, green, old, silk. Let's look at the samples. We had some delicious American food with some friends. Or she's wearing a lovely silver necklace. He has an interesting perspective on the economic situation. You are wearing an elegant party dress. Well, let's learn the second rule. We use general ideas and then specific ideas. For example, general ideas, long, old, hot, small. Long is used generally. Long can be lesson, long can be speech, long can be road, long can be table, for example, long can be a path. For example, I bought a long wooden table, you see? And wooden, here is specific ideas. Wooden describes specific ideas. So, specific ideas can be wooden, green, French, striped. Let's study the samples. He works for a big Russian company. I love these old black and white films. Or she bought a new leather bag. Well, dear students, so one more time, you have to remember that we use determiners, then opinion adjectives, then fact adjectives. Okay, when we use several adjectives before a noun. Size, for example, how big? Big, age, old. Color, brown. Country, origin, Korean. Material, wooden. And noun, mask. So, big, old, brown, Korean, wooden, mask. Dear students, let's learn the order in which we use adjectives in the correct way. Okay? So first we begin with determiner. Determiner, opinion, size, shape, age, color, origin, material, purpose, and then we use a noun. For example, I bought a small red suitcase. Then, t-shirt. So we say, the silk t-shirt. We can say, the new silk t-shirt. Chair, wooden chair, and an ugly wooden chair. Then, table, if I want to use adjective, for example, a kitchen table. Or this kitchen table, this is a determiner. And we can say this new kitchen table, or this round new kitchen table. Well, or I bought a party dress, or she's wearing a party dress. And if I want to speak about material, I'll say,
She's wearing a velvet party dress. Or a new velvet party dress. You see? A comfortable new velvet party dress. These mugs, for example, these ceramic mugs, these old ceramic mugs, these lovely old ceramic mugs. Then, car, that sports car. If I want to speak about the origin, I'll say that German sports car. That beautiful German sports car. Then balloons. I gave Sophia red balloons. I gave Sophia heart-shaped red balloons. Or I gave Sophia those amazing heart-shaped red balloons. Then clock. A French clock. We can say a French wooden clock. Don't forget, we say origin and then material, okay? A French wooden clock, a brown French wooden clock, or an old brown French wooden clock, a wonderful old brown wooden clock. You see, dear students, and I would like to draw your attention to one more rule. In American English, dear students, there is the slightest difference. So, in American English, first comes opinion, then size, then age. If you remember, in British English, first we use opinion, size, shape, and then age. But in American English, first comes opinion, size, age, shape, color, origin, material, purpose, and then noun. For example, a beautiful, big, new, long, white, French silk wedding dress. Well, and let's learn adjectives describing clothes and shoes. Flowery, plain, sporty, stripy, baggy, loose, short, cotton, leather, nylon, furry, shiny, smooth, tight. And dear student, now let's practice. We have exercise number 3. We have to put the adjectives in the brackets in the correct position. The first sentence, as you see, an extraordinary gold ring. If you remember, opinion adjectives come before fact adjectives, okay? An extraordinary gold ring. Then the second, a nice new pullover. A nice, it's an opinion adjective, new, fact. Okay, a nice new pullover. Then, the third sentence, an old American film. We don't say an American old film, no. An old American film. If you remember, first we use age and then country or origin. Then, big black clouds. We don't say black big clouds. If you remember, we have learned today, first comes size and then color. Then, a long, thin face. I told you, if you remember, opinion adjectives, okay, come first. And then we use fact adjectives. A long, thin face. Well, okay, let's continue. Sentence 6. A village, old, lovely, little. So we'll say a lovely, little, old village. If you remember, first we use an opinion adjective. Then size, and then age. Then, a box, black, small metal. A box, black, small metal. We'll say a small black metal box. We don't say a black small metal box. We say a small black metal box because first comes size, and then color, and then material. Then, an painting, interesting, Italian, old. So we'll say an interesting, we express our opinion, old, age, Italian, origin, painting. An interesting old Italian painting. And the last one, new, yellow, enormous, an umbrella. We'll say an enormous, it's our opinion, then new, yellow umbrella, new, old or new, okay. And then we
show the color. So an enormous new yellow umbrella. Okay, dear students, in your student book, you are given exercise number 1 on page 153. You are given a reading comprehension task. Let's get acquainted what is given in this text. You will see 4 paragraphs and about different people's opinion. Let's see. And in the first paragraph, it's written that we shouldn't judge people by their appearance. When we meet someone for the first time, we make a decision what the person is like. What do we look at? Of course, clothes are important, but not the brands of the clothes. Brands of the clothes are not so important. The way that we wear clothes, if we wear correct clothes for an occasion, is very important. In the second paragraph, it's written that experts say that school students should wear school uniforms because many teachers think that school uniforms make children feel like a part of school. And if they wear school uniform, they become more serious about their studies and they don't judge one another of their clothes. There is no argument for discussion who or what more fashionable. And in the third paragraph, it's written that not only schools want their students to wear uniforms, but also we have our own stereotypes about what we should wear in certain professions. If you visit doctors, you expect doctors to wear respectable clothes under their white coat. Or if you go into a bank or into office, you expect people wear uniform or UX dresses or suits. And some companies have their dress codes for their staff. And university students wearing t-shirts and pants, jeans, they also invest in suits and dresses before going to job interviews in their final years. They think that a good appearance could help them to get a good job. Last paragraph deals with the question, can our clothes tell people what we are like? Probably no, but what we are wearing can show our attitude toward what we are doing at the right moment. If we are wearing the right clothes for an occasion, it shows how we are serious about what we are doing. And if we are neatly dressed, if we are polite, smart, accurate, people will have confidence in us. And some people think that the clothes are very important for them if they are good at jobs. How would you feel? Would you feel happy visiting a doctor wearing dirty shirt or worn trousers? Of course, no. Now let's continue. Let's speak about jeans. Today, most teenagers want to wear their own clothes because they like to express themselves. But if you ask the same students what they want to wear when they get home, the answer will be the same, jeans. Because jeans are a symbol of freedom and you don't follow the dress code in offices, in factories when you wear jeans. I would like to tell you that the first people wearing jeans were Italian sailors from this Italian city, Genoa, in 1600. But the name for these trousers comes from the French name of the city, Genes. And 200 years later, in California, a tailor named Levi Strauss sold very hard jeans to a miner, and jeans became the working trousers for American men. You see? And today, jeans are worn in many countries. People like wearing jeans because they like to wear jeans for the same purpose as Italian sailors. They are very comfortable, they are very practical. Don't judge people by their appearances. A rich heart may be under a poor coat. We aim to teach you how to clothe, how to dress correctly for the right occasion, dear students. And it doesn't mean that you should judge people by their appearance. Don't judge
a book by its cover, another proverb. Because as I told you, you can talk with very reasonable, very intellectual people, and they don't wear, for example, a clothes of very expensive brand, but their inner world is very rich. That's why we aim to teach you to dress correctly, to wear right clothes for occasion, and to be accurate, to be neat and polite. Thank you very much for watching me. That is all for today. Until the next time, I am telling you goodbye. See you next time. Salam değerli 11.ler. Her birinizi hoş gördük. Bugünkü coğrafya dersimiz Azerbaycan'ın nəqliyyatı ve harici ticaret əlaqələriyle bağlıdır. Bu ders sayesinde siz Azerbaycan'ın nəqliyyatının harici ticaret əlaqələrinin qurulmasında ve ülkenin iqtisadi inkişafında rolunu değerlendirmeyi bacaracaksınız. Bugünkü günümüzün sualı əsasən nədən ibarətdir? Azərbaycanın iqtisadi inkişafında nəqliyyat və xarici ticaret əlaqələrinin rolunu necə dəyərləndirmək olar? Və biz ilk öncə dərsimizə başlamazdan qabaq Azərbaycanın nəqliyyatıyla bağlı olacaq bir neçə informasiyanı xatırlatmaq istəyərəm və biz nəqliyyat nədir sualına cavab tapacağıq. Nəqliyyat hər hansı əşyanın, yükün, insanın və informasiyanın olduğu yerdən başqa yerə daşınması ilə bağlı olan təsərrüfat fəaliyyətidir. Və nəqliyyatın ümumi strukturunda əsasən 3 növ nəqliyyat mövcuddur ki, biz bunları ayrı-ayrılıqda sizinlə bərabər təhlil edə bilərik. Quru nəqliyyatı, su nəqliyyatı və hava nəqliyyatı. Quru nəqliyyatına əsasən aiddir dəmir yol nəqliyyatı, avtomobil nəqliyyatı, boru kəmər nəqliyyatı və xüsusi nəqliyyat. Su nəqliyyatına dəniz və çay nəqliyyatı, hava nəqliyyatına isə yer atmosferində olan nəqliyyat növləri eyni zamanda kosmik nəqliyyat aiddir. Bütün bunların fonunda, yəni həm quru, həm su, həm hava yolu ilə daşına bilən yüklər vardır ki, bunlar da informasiya nəqliyyatı olaraq əsasən informasiya yüklərinin daşınmasını həyata keçirir. Azərbaycanda demək olar ki, yalnız kosmik nəqliyyatın inkişafından başqa, bütün nəqliyyat növlərinin inkişafını Azərbaycanda biz müşahidə edə bilərik. Və gəlin, burada qeyd olunan ardıcıllıq üzrə Azərbaycanda nəqliyyatın inkişafını və orada baş verən prosesləri sizinlə bərabər xarakterizə edək. Azərbaycanda nəqliyyatın əsas növlərindən biri dəmir yol nəqliyyatıdır ki, bu da istər daxili, istər xarici yüklərin daşınmasına mühüm rol oynayır. Və ilk dəmir yol xəttimiz Bakı-Sabunçu-Suraxanı 1880-ci ildə yaradılmış, xüsusilə Bakı neftinin daşınması məqsədi ilə yaradılmış əsas dəmir yol xəttidir ki, bundan sonra Azərbaycanda dəmir yolunun inkişafı başlayır. Bundan əvvəl siz dərslikdə çox maraqlı bir məlumatla da tanış ola bilərsiniz. Orada Konka nəqliyyat növünün inkişafı ilə bağlı maraqlı bir məlumat paylaşılmışdır. Onu dərslikdən oxumağınız tövsiyə olunur. Daha sonralar Azərbaycanda müxtəlif istiqamətlərdə dəmir yol xətləri salınmış, Bakı-Tiblisi, Bakı-Dərbənd, Bakı-Culfa müxtəlif istər ölkələr arası iqtisadi əlaqələrin qurulmasında, istərsə də yerli əhəmiyyətli, məsələn, Salyan Neftçala, Padar Çöl Göylər, Quşçu Alabaşlı və s. kimi yerli əhəmiyyətli dəmir yol xətləri də inşa olunmuşdur ki, onların əsasən məqsədi daxili yük daşımaların xüsusi təsərrüfat növlərinin inkişafı ilə bağlı idi. Və Azərbaycanda hal-hazırda da dəmir yol şəbəkələrinin genişləndirilməsi prosesi eyni zamanda daha uzaq məsafələrə yüklərin və sənişinlərin daşınması üçün bu şəbəkənin istər sayının çoxaldılması, uzunluqların artırılması, eyni zamanda yük götürmə qabiliyyətlərinin artması və sürətlərinin artması ilə bağlı olaraq müxtəlif işlər görülür. Biz son əsasən diqqət mərkəzində olan dəmir yol xətləri ilə bağlı Bakı-Tiblisi-Qars dəmir yolunun adını çəkə bilərik ki, bu da Azərbaycanın xaricə birbaşa çıxışını təmin edən, xüsusilə İpək yolu istiqamətində həm yüklərin daşınması, həm sənişinin daşınması məqsədilə istifadə olunan əsas nəqliyyat növü, nəqliyyat xətti hesab olunur. Biz bu xəritədə Azərbaycanın dəmir yolu xətlərinin hansı ərazilərdən keçdiyini müşahidə edirik və biz xüsusilə qeyd eləyə bilərik ki, Azərbaycanda
Abşeron İqtisadi Coğrafi Rayonu, Aran İqtisadi Coğrafi Rayonu, Gəncə Qazax İqtisadi Coğrafi Rayonları ərazilərinə dəmir yol şəbəkələrinin sıxlığı nisbətən çoxdur. Bu da təbii ki, həmin regionların iqtisadi inkişafı ilə daha geniş bağlıdır. Eyni zamanda Bakı-Tiblisi-Qars dəmir yolunun hansı ərazilərdən keçməsini müşahidə edirik və o Azərbaycanı xüsusilə Türkiyəyə, qardaş Türkiyə ilə həm yüklərin, həm sərnişinlərin daşınması üçün çox mühüm əhəmiyyət kəsb edir. Eyni zamanda bayaq da qeyd etdiyimiz kimi Trakeka nəqliyyat dəhlizinin bir hissəsi hesab olunur ki, bu da mühüm əhəmiyyətli dəmir yol sistemidir. Və biz həmin dəmiryol xətti vasitəsilə Avropadan Asiyaya keçən müxtəlif istiqamətli, eyni zamanda müxtəlif təyinatlı yüklərin daşınması üçün də həmin dəmiryol xəttindən istifadənin nə qədər optimal olduğunu qeyd edə bilərik. Eyni zamanda Azərbaycanda avtomobil nəqliyyatı da inkişaf etmişdir. Biz avtomobil nəqliyyatı ilə bağlı çox geniş məlumatlar verə bilərik. Çünki bildiyimiz kimi Azərbaycanda daxili yük daşımaların, eyni zamanda avtomobil nəqliyyatının digər üstünlüyü də vardır ki, mənzildən mənzilə yüklərin və sərnişinlərin daşınması üçün çox əhəmiyyətlidir. Və bu baxımdan ən çox geniş şəbəkəyə malik olan nəqliyyat sistemi hesab olunur və burada da müxtəlif informasiyalar qeyd olunub. Azərbaycanda ümumi avtomobil nəqliyyatı yollarının uzunluğu 18.799 kilometrdir. Bunun da bir hissəsi Respublika əhəmiyyətli, xüsusilə 4577 kilometri Respublika əhəmiyyətli, eyni zamanda yerli əhəmiyyətli yollar da vardır ki, hansı ki rayonlar arası, rayon daxili daşımaları həyata keçirən əsas nəqliyyat yollardır. Və bu, təbii ki, bu şəbəkə daim genişlənir, bu sistem daha da uzaq məsafələri, daha geniş əraziləri əhatə etməklə böyük şəbəkəyə çevrilir. Və Azərbaycanın avtomobil nəqliyyatında son dövrlərdə də bildiyimiz kimi dəyişikliklər, xüsusilə Dağlıq Qarabağ ərazisinin işğaldan azad olunması, onun ətrafında olan rayonların işğaldan azad olunması ilə bağlı olaraq yolların bildiyimiz kimi həm uzunluqları, həm də keyfiyyətləri artırılmışdır. Biz Azərbaycanda boru kəmər nəqliyyatını xüsusilə qeyd etməliyik. Boru kəmər nəqliyyatı ölkəmiz üçün xüsusi əhəmiyyət kəsb edir. Bunu siz daha yaxşı bilirsiniz, çünki Azərbaycanın əsas ixrac məhsulu məhz neft qazdır ki, o da həm maye, həm qaz yanacaq növü hesab olunduğuna görə onların daşınmasında biz dərsimizdə məlumat da var ki, Rockefellerlərin və eyni zamanda qeyd edə bilərik, Mendeleyevin təklifi ilə maye yüklər və qaz yüklər əsasən boru nəqliyyatı ilə daşınması daha sərfəlidir və bu baxımdan Azərbaycanda boru kəmər nəqliyyatının da inkişafı prioritet istiqamətlərdəndir. Eyni zamanda inkişaf etmişdir də və ölkəmizdə neft-qaz kəmərlərinin ümumi uzunluğu 5438 km təşkil edir və onun 3915 km qaz xətlərinin payına düşür, 1523 km isə neft kəmərlərinin payına düşür. Mən istərdim sizə belə bir sualla müraciət edirəm. Azərbaycanda əsasən ixrac kəmərləri, xüsusilə 3 istiqamətdə neft, 1 istiqamətdə qaz kəmərinin olmasına baxmayaraq, Azərbaycanda qaz kəmərlərinin uzunluğu daha çoxdur. Bunun səbəbi nə ilə bağlıdır? Təbii ki, bunun cavabını növbəti dərsdə mən sizə verməyə çalışacağım, amma bununla bağlı siz özünüz də düşünün. Biz eyni zamanda Azərbaycanda olan neft-qaz kəmərləri, onlar haqqında məlumatı da bilməliyik. Biz bu slaydda görürük ki, Azərbaycanın ixrac boru kəmərləri, neft ixracı ilə bağlı olaraq Bakı-Supsa, Bakı-Novorossiysk, Bakı-Tiblisi-Ceyhan neft kəmərləri var. Eyni zamanda qaz ixracı ilə bağlı olaraq Bakı-Tiblisi-Ərzurum qaz kəmərləri var. Onların hansı ölkələrdən keçməsi ilə bağlı məlumatları siz slaydda görürsünüz və dərsimizdə də bunlarla bağlı geniş informasiyalar əks olunmuşdur. Bunların keçdiyi istiqamətləri əks etdirən xəritəyə də biz nəzər yetirsək, Bakı-Novorossiysk əsasən şimal istiqamətində Azərbaycanın Rusiya ilə ticarət əlaqələrinin qurulmasında xüsusi əhəmiyyət kəsb edir. Eyni zamanda biz Bakı-Supsa neft kəmərini burada müşahidə edirik. Bakı-Tiblisi-Ceyhan neft kəməri. Eyni zamanda biz Bakı-Tiblisi-Ərzurum qaz kəmərini də qeyd edə bilərik ki, bunlar Azərbaycanın əsas ixrac boru kəmərləri hesab olunurlar.
Həmçinin Azərbaycanda dəniz nəqliyyatı da inkişaf etmişdir. Azərbaycan bildiyimiz kimi Xəzər dənizinin sahillərində yerləşir. Burada bir neçə istiqamətdə limanlar arası biz iqtisadi əlaqələri görə bilərik. Həmçinin qeyd edə bilərik ki, dəniz nəqliyyatında kabotaj adlanan xüsusi bir termin vardır ki, bu da limanlar arası yük daşımaları özündə əks etdirir. Bir ölkənin bir dəniz limanları arasında daşınmalar, kiçik kabotaj, bir ölkənin bir neçə dəniz limanları arasında yük daşımalar isə böyük kabotajı ifadə edən əsas anlayışlardır. Və Azərbaycanda dəniz nəqliyyatı, xüsusilə biz burada limanları görə bilərik, Bakı Ənzəli İranla iqtisadi əlaqələrin qurulmasında, Bakı Türkmənbaşı və Bakı Bektaş limanları arasında əlaqələr, Azərbaycanla Türkmənistan arasında iqtisadi əlaqələrin qurulmasına mühüm rol oynayır. Bakı Aktau, Qazaxıstanla iqtisadi əlaqələrin qurulmasına mühüm əhəmiyyət kəsb edir. Eyni zamanda Həştərxan limanı vasitəsilə isə Azərbaycan-Rusiya iqtisadi əlaqələrinin qurulmasında biz həmin limanların əhəmiyyətlərini qeyd edə bilərik. Və biz həmçinin Azərbaycanın dünya okeanına çıxış imkanlarının olmasını da qeyd edə bilərik. Azərbaycan müxtəlif istiqamətlərdə dünya okeanına çıxış əldə edir. Biz Xəzər dənizi vasitəsilə Volqa çayına keçərək, Volqa-Don kanalı vasitəsilə Don çayı, Azov dənizi, Keç boğazı, Qara dəniz, eyni zamanda təsəvvür etsək, biz Qara dənizlə dünya okeanına çıxış hansı yollardan gedir? Onların hər birinin adını qeyd edə bilərik. Qara dənizdən biz Bosfor boğazı, Mərmərə dənizi, Dardanel boğazı, Egey dənizi, Aralıq dənizi və Cəbəli Tariq boğazları vasitəsilə dünya okeanına bir istiqamətdən, xüsusilə Atlantik okeanına bu istiqamətdən çıxış əldə edə bilərik. Həmçinin biz yenidən Volqa çayı vasitəsilə Şimal Buzlu okeana və Atlantik okeana başqa çıxışlarda qazana bilərik. Buradan Volqa çayı vasitəsilə Rıbinsk su anbarı, eyni zamanda Volqa-Baltik kanalı vasitəsilə Onega gölünə keçə bilərik. Onega gölündən sonra biz Sivir çayı vasitəsilə Ladoga gölü, Neva çayı və Fin körfəzinə çıxaraq biz dünya okeanına çıxış əldə edə bilərik. Yəni Baltik dənizinin körfəzi olan Fin körfəzinə. Eyni zamanda Onega gölündən Baltik Ağdəniz kanalı vasitəsilə, xüsusilə Ağdəniz kanalı vasitəsilə Ağdənizə çıxış əldə edərik və oradan da dünya okeanına, xüsusilə Şimal Buzlu okeanına çıxış qazana bilərik. Bu da Azərbaycanın dünya okeanına dəniz vasitəsilə çıxış imkanlarını bizə təqdim edir. Eyni zamanda Azərbaycanda çay nəqliyyatında da, xüsusilə biz yanalma körpüləri vasitəsilə ta Yevlağa qədər biz çay nəqliyyatından da Kür çayı üzərindən deməli, istifadə edə bilərik. Həmçinin digər nəqliyyat növü olan hava nəqliyyatı haqqında da məlumat versək, hava məkanı bildiyimiz kimi yəni istifadə etmək üçün çox asan deməli, nəqliyyat imkanları verir bizə. Lakin bahalı nəqliyyat növü olduğuna görə hər sahədə inkişaf etdirilməsi o qədər də sərfəli, iqtisadi baxımdan sərfəli deyildir. Amma biz Azərbaycanın müxtəlif bölgələrində, regionlarında hava nəqliyyatının inkişaf etməsini müşahidə edə bilərik. Məsələn, Azərbaycanın Bakı şəhərində Azərbaycanın ən böyük hava limanı Heydər Əliyev adına hava limanı yerləşir ki, bunun adını qeyd edə bilərik. Lənkəran ərazisində, eyni zamanda Naxçıvanda, Gəncədə, Yevlaqda, Qəbələdə və Zaqatalada, eyni zamanda Heydər Əliyev adına hava limanından başqa Bakı ərazisi, ona yaxın ərazilərdə Zabrat hava limanında yerləşir ki, bunlar nisbətən yerli əhəmiyyətli və qismən xarici uçuşların həyata keçirilməsində istifadə olunurlar. Və Azərbaycanın ümumi nəqliyyat əlaqələri bildiyimiz kimi ticarət əlaqələrinin qurulmasında mühüm rol oynayır və Azərbaycan dünyanın bir çox ölkələri ilə iqtisadi əlaqələr qurur və bu əlaqələr indi də getdikcə genişlənir. Və bu əlaqələr fonunda Azərbaycanın əsas beynəlxalq əmək bölgüsündə iştirakını xüsusilə neft-qaz məhsullarının ixracı ilə əlaqələndirə bilərik. Amma digər təbii ki, istər sənaye, istər kənd təsərrüfatı məhsullarının xarici ölkələrə ixracı, eyni zamanda onlardan Azərbaycana, yəni digər ölkələrdən Azərbaycanın məhsul idxalı mövcuddur. Və bu ixrac-idxal əməliyyatları arasında biz onu da qeyd edə bilərik ki,
ticaret balansı adlanan anlayış formalaşır. Ticaret saldosu biz buna deyə bilərik. Ümumi ölkədə baş verən həm ixrac, həm idxal ümumilikdə ticaret dövriyəsi adlanır və Azərbaycanın ticaret dövriyəsi təxminən 21 milyard ABŞ dolları həcmindədir. Həmçinin biz həmin mübadilədə 13 milyard dolların əsasən ixrac əhəmiyyətli, təxminən 8 milyard dolların isə idxal əhəmiyyətli olmasını müşahidə edə bilərik və həmin kəmiyyətlər arasındakı fərq ticaret saldosunun müəyyən olunmasına imkan verir. Bu saldo əgər ixrac çox, idxal azdırsa, müsbət kəmiyyətə malik olur. Azərbaycanda da bu müsbətdir. Əgər idxal çox, ixrac azdırsa, ticaret saldosu mənfi kəmiyyətə malik olur. Və Azərbaycanın ümumi nəqliyyatı onun iqtisadi əlaqələrində nə dərəcədə rol oynayır? Dərslikdə bununla bağlı daha yaxşı informasiyalar əks olunmuşdur. Siz ölkələr üzrə ixrac əməliyyatlarına görə siz səviyyələri müəyyən edə bilərsiniz. Orada Rusiya, Türkiyə, digər Amerika Birləşmiş Ştatları və digər ölkələrlə hansı müstəvidə, hansı səviyyədə İqtisadi əlaqələrin qurulduğunu diaqramlar şəklində də müşahidə edə bilərsiniz. Eyni zamanda mövzu sonunda verilmiş tapşırıqlar sizin biliklərinizin daha da artırılmasına xidmət edəcək. Bu, ümumiyyətlə, bizim bölmə daxilində keçdiyimiz sonuncu dərsimiz idi və bölmə sonunda ümumiləşdirici tapşırıqlar da sizə təqdim olunur. Bunları da icra etməklə bölmə üzrə kompleks biliklərin mənimsənilməsində siz daha da faydalı olduğunu müşahidə edə bilərsiniz. Dərsimiz bu qədər. Özünüzü və sağlamlığınızı qoruyun. Koronavirusa qarşı şəxsi gigiyena və davranış qaydalarına riayət edin. Diqqətinizə görə sağ olun. Növbəti dərsdə görüşənədək.